Xəzər dənizinin Kiçik Qızıl Ağaç körfəzində icazəsiz balıq ovlayan şəxs saxlanılıb. Araşdırma zamanı brakonyerin Lənkəran rayon sakini Vidadi İbadow olduğu müəyyən edilib. Ondan ovladığı balıqlar, ovaletləri və taxta qayıq götürülüb. Balıq ehtiyatına vurulan ziyan hesablanaraq brakonyer barəsində 429 manat məbləğində ittiham qaldırılıb. Dəyən ziyanın məbləği cinayət tərkibi yaratdığından məsələyə hüquqi qiymət verilməsi üçün toplanmış sənədlər son əqliyatında polis idarəsinə göndərilib.